biz xidmət təşkilatıyıq və borcumuz abonentlərin xidmətində durmaqdır. Və onları fasiləsiz və keyfiyyətli şəkildə təbii qazla təmin etməkdir. Cənab Prezidentin də hər zaman göstərişidir ki, hər bir məmur, hər bir rəhbər şəxs xalqın xidmətçisi olmalıdır və xalqın belə deyək, olan müraciətlərini təmin etməlidir. Bu sözləri Azərqaz İstehsalat Birliyinin sayğacların tətbiqi, idarə olunması və nəzarəti şöbəsinin rəisi Rövşən Məhiyyəddinov sahibkarlarla təşkil olunan növbəti açıq mikrofon aksiyası zamanı bildirib. Şöbə rəisi aksiya çərçivəsində sahibkarlarla sadəcə 23-cü dəfə təşkil olunan görüşdə həm sahibkarları, həm də səyyar qəbul otağına üst tutan sakinləri fəal iştirak etməyə, problemlərini rahat şəkildə səsləndirməyə çağırıb. O vaxtı bizə bu layihəni verəndə yerin yaxşı düzgün göstərməyiblər. Bizə ona görə də bugünkü günü qoşulan mənbəni deyirəm. 76-lığa qoşuluqdur. Halbuki am oradan bir 20 metr yaxınlığından böyük boru keçir də o kaprondan olan. Ora qoşulsaq problem olmaz. Bugünkü günü çox böyük problemlər yaşayırıq, əziyyət çəkirik. Yox, belə rəsmi müraciət eləməmişəm. Amma oynayır da qaz indi yani bugünkü vəziyyətdə əhali xəttinin üstündə olduğuna görə çox oynayır. Gecələr məsələn bir də görsən 0-1-ə düşür. Qafir qalxır 0-4 olur. Bundan əlavə digər sahibkarlıq subyektləri istehlak olunan təbii qazın qiymətində onlara köməkli olunmasını istəyiblər. Bərdə rayonu deməli Koroğlu küçəsində 15 ildir çörək pişirmə işində məşğulam. Hər ay 1250 manat, 1200 manat, 1300 manat qaz pulu keçirirəm. Sadəcə 5 ay bundan qabaq qərar çıxıb ki, qazın qiymətləri qalxıbdır. Amma çörək pişirmə istehsalatlarına onun, nə bilim, 22 qəpik olmalıdır. Amma mənə 25 qəpikdə hesablanır. Hələ də ki, mənim adımda 1260 manat boş qalıbdır. Sadəcə bilmək istəyirəm ki, bizə 25 qəpikdir mi, yoxsa 22 qəpikdir? Bərdə rayon Kələntər kəndində yaşayıram. Mənim də elə bir problem o qazın qiyməti ilə bağlıdır. Yəni, bütün hər şey qalxıb, un, qənd, yəni o sistemdə işlənəndə işçilər. Yəni o qaz pulun onları çatdırıb vermirəm. Yəni elə o moment gəlib ki, oraları bağlayaq. Yəni 3-4 nəfərdə adam dolanır. Yəni qaz bahadır. 22 qəpikdən olsa yaxşı olar. Birlik məsul şəxsləri daxil olan bu müraciətlərlə bağlı izahat verərək, təbii qazın qiymətinin tənzimlənməsinin Azərqaz İstehsalat Birliyinin səlahiyyətləri xaricində olduğunu vurğulayıblar. Bildirilib ki, təbii qazın tarifinin müəyyən olunması Tarif Şurası tərəfindən həyata keçirilir. Sahibkarlarla yanaşı aksiyaya üst tutan sakinlər, istehlak etdikləri mavi yanacağa görə yaranan borcu ödəməkdə çətinlik çəkdiklərini bildirərək, sonradan ödənişli sayğacın əvvəlcədən ödənişli sayğacla əvəz olunmasını xahiş ediblər. Mexaniki sayğac işlədirəm, onun pulunu ödəyəmirəm. Hər dəfə 120 manat, 120 manat borcum var. Mən özüm də 280 manat maaş alıram. Xahiş edirəm ki, onu elə bir smart kartla dəyişdirəsiniz. Şikayətim mexaniki sayğacla bağlıdır. İşsizəm, işləmirəm. Dövlətdən bir dənə tək aldığım 80 manat prezident təqaüdü, birinci Qarabağ müharibəsi veteranıyam. Çatdıra bilmirəm. Yəni ona arxeyin oluram. Aldığım elə məvazifdən ödədiyim bir-birini bağlamış. İmkanım nəyə çatacaq onu ödəyim. Bilim o qədər yandırım da. Biraz çox borcumuz var. Mən istəyirəm smart kart olsun ki, mən onu istəyirəm. Özüm də birinci Qarabağ iştirakçıyam mən də. Smart karta müraciət edirəm ki, smart kart olsun. Ünvanlanan bir sıra müraciətlər yerindəcə həllini tapıb. Digər müraciətlərin araşdırılması, nəzarətə götürülməsi ilə bağlı tapşırıq verilib. Görüşdə birliyin rəhbər şəxsləri ilə yanaşı, kiçik və orta biznesin inkişafı agentliyinin məsul şəxsləri də iştirak ediblər. Azərqaz İstehsalat Birliyinin rəhbərliyinə təşəkkür edirəm. Bu cür dövlət sahibkar platformasını təşkil edirsiniz. Artıq 20-dən çoxdur sizin görüşləriniz baş tutub və baş tutmaqdadır. Və biz də agentlik olaraq da bütün regionlarda mütəmadi olaraq hər ay görüşlərimiz keçiririk, sahəvi görüşlər keçiririk və onların problemlərini dinləyirik və agentliyin səlahiyyətləri daxilində onların problemlərinin həll istiqamətində işlər görürük. Qeyd edək ki, Bərdə rayonunda açıq mikrofon aksiyası çərçivəsində təşkil olunan bu görüş ümumilikdə sadəcə 47-cidir.